oktyabrın 12-sində üzərində zorakı olaq əlamətləri olan İran İslam Respublikasının vətəndaşı Muhtati Saman Nemat oğlunun meyti yaşadığı Sumqayıt şəhəri Novxanı Bağlar masivindəki evində aşkar olunub. Daxil olan məlumat əsasında şəhər prokurorluğu və Sumqayıt şəhər polis idarəsinin əməkdaşları tərəfindən məhkəmə tibbi ekspertanın iştirakı ilə hadisə yerinə və meyitə baxış keçirilib, maddi sübutlar götürülüb və digər zəruri prosessual hərəkətlər yerinə yetirilib. Sumqayıt şəhər polis idarə əməkdaşlarının həyata keçirdikləri əməliyyat tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən əvvəllər məhkəmə olunmuş şəhər sakinləri Yunus Camallı, Natiq Babaverdiyev, Şəki şəhər sakini Pərvin Ərməmmədov, Ağsu rayon sakini Zahid Dünyamaliyev və İmişli rayon sakini Ceyhun Talıblı tutularaq istintaqa cəlb olunublar. Aparılan ilkin istintaq tədbirləri nəticəsində müəyyən olub ki, saxlanılan şəxslər quldurluq yolu ilə özgə əmlakını ələ keçirmək məqsədi ilə qabaqcadan əlbir olub, oktyabrın 11-də gecə saat 4 radələrində mərhumun yaşadığı ünvana gəlib, evə qanunsuz daxil olaraq İran vətəndaşını qəsdən öldürüblər. Amma dəstə üzvləri evdən hər hansı qiymətli əşya əldə edə bilməyib. Qeyd edək ki, həmin evə daxil olmağa bir müddət əvvəl hadisənin baş verdiyi evin qonşuluğunda usta işləyən Yunus Camallı digər dəstə üzvlərinə təklif edib. Saxlanılan şəxslər qeyd edilən cinayəti törətməyə Zahid Dünyamaliyevin avtomobili ilə gediblər. Saxlanılan şəxslərin ətraflarında Sumqayıt şəhər polis idarəsində aparılan əlavə əməliyyat tədbirləri ilə onların cari ilin avqustun 14-də Kürdəmir rayon Xırdapay kəndində yaşayan Zahid Zərbəli və məxsus evə basqın etdikləri də məlum olub. Saxlanılan şəxslər ev sahibi və həyat yoldaşı Rəananın əl ayağını yapışqanlı lentlə bağlayaraq mənzildə olan pul və qızıl zinət əşyalarını quldurluq yolu ilə ələ keçiriblər. Qeyd edək ki, Kürdəmir rayonunda baş verən quldurluq hadisəsində Pərvin Ərməmmədovun tanışı Rəşidə Seydiyevə də dəstə üzvləri ilə əlbir olub. O, Kürdəmir rayonunda yaşayan bibisinin evinə basqın etməyə təklif edib. Bu məqsədlə, Rəşidə Seydiyeva dəstə üzvləri ilə birlikdə Kürdəmir rayonuna gedərək qohumunun evinin yerini onlara göstərib. Sumqayıt şəhər polis idarəsi əməkdaşlarının həyata keçirdikləri əlavə əməliyyat axtarış tədbirlərinin nəticəsində Rəşidə Seydiyeva da saxlanılaraq istintaqa təqdim olunub. Hazırda qeyd olunan cinayət işləri üçün zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir. Cabir Məmmədov, Səs TV.